Salam şagirdlər, bugün dəyər nəşirlərinin keçirdiyi sınav imtihanı 7-ci sinif məntiq testinin cavabları, düzgün cavabları işarələnmişdir. Bəzilərində qısa da olsa izahı yazılmışdır. Yəni baxın, əgər sualınız olsa, şərh bölməsini yaza bilərsiniz, orada mən izah verərəm. Deməli, bir sual 5,5 baldır. Hamısı cəmi 10 sualdan ibarətdir. Burada 51-dən 55-ə qədər düzgün variantlar göstərilmişdir. Burada da 56-dan 60-ə qədər olan düzgün variantlar göstərilmişdir. Hamısını yazdığınız halda 55 bal toplamış olacaqsınız. Buyurun, burada da 56-dan 60-a qədər olan düzgün cavablar işarələnmişdir.